Yeni tədris ili yaxınlaşdıqca Bakıda kirayə ev axtaran tələbələrin də sayı çoxalır. Rayonlardan gələn tələbələrin bir hissəsi yataqxanalarda yerləşdirilsə də, bir qismi kirayə evlərdə qalmalı oldular. Görəsən, Bakıda kirayə mənzil bazarında vəziyyət nə yerdədir? Daşınmaz əmlak bazarı üzrə ekspert Nüsrət İbrahimovun sözlərinə görə, hər il avqustun sonu və sentyabr ayının əvvəllərində kirayə və kommersiya obyektlərinin icarəsi bazarında aktivlik hiss olunur. Təbii ki, bu aktivlik qiymətlərə də təsirsiz ötüşmür. Bu ildə avqust ayının ikinci yarısında və xüsusən də üçüncü dekadasında və sentyabr ayında qiymət artımı qaçılmaz olacaq. Ola bilər təxminən 6% civarında, amma bəzi yerlərdə, aktiv ərazilərdə 8% civarında qiymət artımı ola bilər. Bu da təbii ki, məhz bax bu dövrdə tələbələrin bu bazara üz tutması və qiymət təzyiqi yaratması olacaq. Ona görə də bax burada da qiymət artımı təbii ki, qaçılmaz olacaq. Avqust-sentyabr aylarında kirayə mənzil bazarında gözlənilən qiymət artımı mənzillərin yerləşdiyi ərazilər üzrə dəyişir. Avqustun sonu, sentyabr ayında ki, kirayə bazarında aktivlik bir neçə dəfə qısa müddət ərzində artır. Məhz o dövrdə metro stansiyalarının ərazisində, təhsil ocaqlarına yaxın ərazilərdə qiymətlər sırayışlı dəyişir. 10%, 12%, bəzi yerlərdə 15% qiymət artımı olur. Nüsrət İbrahimov deyir ki, kirayə mənzil bazarından fərqli olaraq ev alqı satqısı sahəsində əvvəlki aylarda olduğu kimi qiymət azalması müşahidə olunur. Bu qiymət azalması yəqin ki, avqust ayında da olacaq. Amma sentyabr, oktyabr aylarında müəyyən bir stabilləşmə yəqin ki, qaçılmaz olacaq. Amma ilin sonuna doğru və gələn ildə bu azalma yəqin ki, davam edəcək. İlin yekununa görə ümumi qiymət azalması, əgər biz rəqəmlərə istinad eləsək, İyul ayında demək, ümumən daşınmaz əmlak bazarında 3.7% qiymət azalması olur. ABŞ dolları ilə ifadədə, amma manatla ifadədə 2.97%, yəni 3% qiymət azalması olur. Nüsrət İbrahimovun sözlərinə görə qiymətlərin artıb azalmasını bazar özü tənzimləyir. Qiymətlərin dəyişməsi isə bazara daxil olan pul kütləsinin həcmindən asılıdır. İlin sonuna kimi əmlak bazarına əlavə pul vəsaiti daxil olsa, stabilləşmə və az da olsa artım müşahidə oluna bilər. Xanım Nağıyeva, Füsal Vidadoğlu, Elmi Laçınov, Azərtac.